Salam, kanal üçün efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Azərbaycanda notariat kontorları ləğv olundu. Britaniya məhkəməsi Zamirə Hacıyevanın 22 milyon funt sterlinq əmlakını müsadirə edə bilər. Məmmədəmin Rəsulzadənin barilyefini oğurlamaqda şübhəli bilinən iki şəxs yaxalandı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin imzaladığı fərmana əsasən notariat kontorları ləğv olunur. Onların xidmətləri asan xidmət mərkəzlərində həyata keçiriləcək. Azərbaycanın bəzi yerlərində notariat kontorları ləğv olunur. Bu, Prezident İlham Əliyevin imzaladığı bir sıra dövlət orqanlarının strukturunun optimallaşdırılması və idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərmanda əksini tapıb. Fərmana əsasən həmin qurumların xidmətləri yalnız asan xidmət mərkəzlərində həyata keçiriləcək. Belə ki, bundan sonra notariusların həyata keçirdiyi dövlət xidmətləri Bakı şəhərində, habelə asan xidmət mərkəzlərinin yerləşdiyi Azərbaycanın digər inzibati ərazi vahidlərində yalnız asan xidmət mərkəzlərində həyata keçiriləcək. Nazirlər Kabinetinə fərmandan irəli gələn məsələlərlə bağlı təkliflərini 3 ay müddətinə Prezidentə təqdim etmək tapşırığı verilib. Siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oqtay Gülalıyev bildirib ki, aclıq edən məhbuslar İlkin Rüstəmzadə, Elçin İsmayıllı, Əhsən Nuruzadə və Bayram Məmmədova təzyiq edilir. 13 saylı koloniyada aclıq edən siyasi məhbuslar İlkin Rüstəmzadə, Elçin İsmayıllı, Əhsən Nuruzadə və Bayram Məmmədovun aclığı dayandırması üçün təzyiq göstərilir. Bu barədə siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oqtay Gülalıyev məhbusların qohumlarına istinadən bildirib. Fəalları hədələyirlər ki, aclığı dayandırmasalar Mehman Hüseynovla olduğu kimi onlara da yeni cinayət işi açıla bilər. Onları vərəm zonasına göndərə bilərlər. Qırmızı Xaç Komitəsinin nümayəndələrinin onları ziyarət etməsi baxmayaraq təzyiq davam edir, hüquq müdafiəçisi belə deyib. Sözü gedən şəxslər bloger Mehman Hüseynovun və digər siyasi məhbusların azadlığa buraxılması tələbi ilə yanvarın 13-dən aclıq edirlər. Böyük Britaniya hökuməti Azərbaycan Beynəlxalq Bankının keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevaya var dövlətin qeyri-məlum mənbəsi barədə 2 order təqdim edib. Lakin Zamirə Hacıyeva sərvətinin mənbəyini izah etməkdən yenə imtina edib. Britaniya məhkəməsi Zamirə Hacıyevanın 22 milyon funt sterling əmlakını müsadirə edə bilər. Yerli kütləvi informasiya vasitələrinin yazdığına görə Zamirə Hacıyeva maliyyə vəsaitlərinin mənbəsini açıqlamaqdan imtina etməyə davam edərsə, məhkəmə onun əmlakının o cümlədən Londonun qərbində Knightsbridge-də dəyəri 11,5 milyon funt sterling olan malikanənin və Ascot-dakı dəyəri 10,5 milyon funt sterling olan şəhərkənarı golf klubunun müsadirə edilməsi barədə hökm çıxara bilər. Qeyd edək ki, Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin hazırda həbsdə olan sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva Britaniyanın paytaxtı Londonda saxlanılıb. 55 yaşlı Zamirə Hacıyeva Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunub. Bu sərəncama əsasən o var dövlətini hansı mənbədən əldə etdiyini açıqlamalıdır. Ötən il noyabrın 8-də isə Zamirə Hacıyeva zaminə buraxılıb. Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından Məhəmməd Əmin Rəsulzadənin doğulduğu evin divarından barilyefini oğurlamaqda şübhəli bilinən 2 nəfər Abşeron rayon polis idarəsi tərəfindən saxlanılıb. Oğurluqda şübhəli bilinən digərlərinin tutulması istiqamətində isə tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə barilyefi oğurlayan şəxslər onu hissələrə ayıraraq paytaxtın Binəqədi rayonu və Sumqayıt şəhərində yerləşən metal qəbulu məntəqələrində satıb. Barilyefin hissələri polis əməkdaşları tərəfindən metal qəbulu məntəqələrindən aşkar olunaraq maddi sübut kimi götürülüb. Məlumatda barilyefi oğurlamaqda şübhəli bilinən şəxslərin adları açıqlanmır. Hadisənin maraqlı tərəfi ondan ibarətdir ki, 2 gün əvvəl Novxanı bələdiyyəsinin sədri Şahin Tağıyev açıqlamasında bildirmişdi ki, Məmmədəmin Rəsulzadənin barilyefi bələdiyyə tərəfindən çıxarılıb və bir həftəyə mərmərdən yaxşı görkəmdə lövhə hazırlanacaq və yerinə asılacaq. Maraqlıdır ki, bu iki açıqlama arasında olan ziddiyyətin əsl səbəbi nədir? Kimdir müqəssir? Barilyefi oğurlayanı bağışlamaq olarmı? Xatırladaq ki, yanvarın 15-də Abşeron rayonu Nuxanı kəndində Məmmədəmin Rəsulzadənin anadan olduğu hazırda körpələr evi kimi istifadə olunan evinin divarından onun barilyefi çıxarılmışdı.
Yaxın günlərdə Bakı şəhərinin inzibati ərazisində dayanma, durma və parklanma qaydalarını pozmuş nəqliyyat vasitələrinin inzibati xətalar məcəlləsində nəzərdə tutulmuş hallarda və qaydada mühafizə edilən duracağa aparılması prosesinə başlanacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev məlumat verib. Bunu nəzərə alaraq bir daha sürücüləri dayanma, durma və parklama qaydalarına əməl etməyə çağırırıq. Məlumat üçün bildiririk ki, İnzibati Xətalar Məcəlləsinin 346.1 və ya 346.2-ci maddələrindən nəzərdə tutulmuş inzibati xətanı törətmiş şəxs nəqliyyat vasitəsinin yanında olmadığı və həmin nəqliyyat vasitəsi yol hərəkəti və piyadaların hərəkətinə maneə yaratdığı hallarda, habelə bu məcəllənin 346.1.5 İkinci maddəsində nəzərdə tutulmuş hallarda inzibati xəta törətmiş şəxsin iştirakı olmadan foto və ya video çəkiliş aparmaqla nəqliyyat vasitəsinin istifadəçisi barədə inzibati tənbih vermə haqqında qərar tərtib edilir və nəqliyyat vasitəsi mühafizə edilən duracağa aparılır. Bu halda inzibati tənbih vermə haqqında qərarda nəqliyyat vasitəsinin aparıldığı duracağın ünvanı göstərilir. Həmin qərar dərhal müvafiq icra hakimiyyəti orqanının mərkəzi informasiya sistemində yerləşdirilir və barəsində inzibati xəta haqqında iş üzrə icraat aparılan şəxsə həmin qərar barədə bu məcəllənin 125.2-ci bəddində nəzərdə tutulmuş qaydada məlumat verilir, deyə Mayıs Ağayev vurğulayıb. Bu saata bu qədər. Axşam xəbərini izləməyi unutmayın.